Paris Notre Dame və ya Paris Məryəm Ana kilsəsi Fransanın başlıca simvoludur. O, Parisin ilk xristiyan kilsəsi hesab edilən müqəddəs Stefan Bazilikasının yerində 2-ci Jean Paul meydanında yerləşir. Gotik üslublu kilsə 1163-cü ildə Paris yepiskopu Moris de Sully-nin təşəbbüsü ilə ucaldılıb. Kilsənin inşası tamamlandığında Notre Dame qərbin ən böyük kilsələrindən biri olmuşdu. Onu bir az da məşhur edən dahi fransız yazıcısı Victor Hugo olub. Eyni adlı tarixi romanı əsasında kafedral dünyanın ən tanınmış abidəsinə çevrilib Notre Dame. Hugo'nun Notre Dame əsərini yəqin xatırlayırsınız. Orta əsrlər Parisində qaraçı qızı Esmeralda öz gözəlliyi ilə kişilərin ağlını başından alır. Ona Notre Dame-ın keşişi Claude Frollo da aşıq olur. Müqəddəs atanın yanında işləyən Qozbel Quasimodo da. Qız isə Febi sevir. Keşiş Febi qısqanclıqdan yaralayır. Amma cinayətdə Esmeraldanı günahkar bilirlər. Febi sevməyə dəyməzdi. O Esmeralda üçün tükünü də tərpətmir. Amma Qozbel Quasimodo sevdiyi qızın dadına çatır. Esmeralda öldürülür. Onun son sözü həyat gözəldir olur. Bəli, həyat gözəldir. Esmeraldanın qara gözləri kimi. Notre Dame-ın memarlıq üslubu kimi. Hugo'nun yazı üslubu kimi. Notre Dame-da uzun əsrlər Paris memarlığında öz üslubunu və birinciliyini əlində saxlayır və kralların tac geyindiyi kilsələrlə müqayisə edilir. Ümumiyyətlə, təkcə Notre Dame deyil, digər kilsələr də Fransa tarixinin müəyyən epizodları ilə yaxından əlaqəlidirlər. Belə ki, kilsələr 1239-cu ildə müqəddəs tacın orta əsrlər kral kilsəsinə gətirilməsi, 1804-cü ildə Napoleon Bonapartın tac qoyma mərasimi, Adolf Thiers və Sadi Carnot'un dəfn mərasimləri kimi tarixi hadisələri özündə cəmləşdirir. Bu mərasimlərə 1944-cü ildə Parisin azad edilməsi günündə General Charles de Gaulle'un huzurunda Magnifikatın sərgilənməsi, 70-ci ilin noyabrında Charles de Gaulle'un ölümü, 74-cü ilin aprelində Georges Pompidou'nun ölümü və 1996-cı ilin yanvarında François Mitterrand'ın ölümü kimi hadisələrdə daxildir. Notre Dame-ı hər il azı 20 milyondan çox insan ziyarət edir. Bu ziyarətçilər sırasında bu dəfə biz də vardıq.